Lotu Gülünü öldürən Xan Əhmədlinskinin istintaqa ifadəsi məlum olub. Türkiyə mediasının yaydığı məlumata görə Xan Əhmədlinski istintaqa ifadəsində bildirib ki, Nadir Səlifovla birlikdə böyüyüb, onu sevmədiyi üçün öldürüb. Onu ümumiyyətlə sevmirdim, birlikdə yaşayıb, birlikdə böyümüşük. Onun can güdənliyini etmişəm, illər boyu dözmüşəm, ondan xoşum gəlməsə də bu işi görürdüm. Buna görə də onu öldürdüm, deyə Əhmədlinski bildirib. Xan cinayəti törətdiyi zaman Lotu Qilinin sürücüsü Əmir Əhmədli onu çöldə, maşında gözləyibmiş. Hər iki şəxs ifadə verməyə aparılan zaman xüsusilə polis tərəfindən qorunub. Bunu yayılan görüntülərdən də görmək mümkündür. Səbuy Sadiq, Baku TV.